Kəbəyə səhvimiz Kəbəyə gör nə qədər Ələləyhissəlamın dərəcəsi, gör nə qədər Ələləyhissəlamın şərafəti olubdur. Allah subhanətə var ki, Allah deməzdi ruhi qəmbərbər, mədəd ya sağdayı ki olsa, o girdabı bərabər fikr-i hər qorun ləngər olmasın. Dünyanı tufan götürdü, Nuh Peygamberin zamanında dünyanı su bastı. Gəminin içində ağlayıblər ki, ilahi, gəminin tərafına qərb olar, Allah tərəfindən nida gəldi, Nuh Peygamberin adı Əbdülqəffar olubdu. Nida gəldi ki, başqada ağlamaya o qədər ağladı, Nuh elədi İmam Hüseyin üçün. O qədər Allah tərəfindən ayı hamat oldu, o qədər ağladı, Nuh elədi ki, adı Nuh qaldı. Sənin bir əlacın vardır, görək, necə ki, Əşrəfin Şahi Əli ibn Əbi Talib fəna aparsa. Nuh Peyğəmbər fəna apardı Ələləyhissəlamın məqamından Allah Taala o tufandan necat verdi. Odur ki, Ələləyhissəlamın qurbu mənzəti çox böyükdür. Bu günlərdə onun oğlu İmam Hüseyin Ələləyhissəlamın dərəcəyi şəhadəti etən günüdür. İmam Hüseyin Ələləyhissəlam Hüseyin bin Altı Həyyizün minəndir. İmam Hüseyin Allah Təbarə və Teala'nın aliyyəsidir. Hüseyin öldü, ədalət zindələndi. İmam Hüseyin Aleyhisselam öz şəhadəti ilə ədaləti diriltdi, azadlığını diriltdi. Hüseyinin cisminə Qur'an kəfəndi. İmam Hüseyin Aleyhisselamın bedəninin kəfəni Qur'andı. Ne üçün? Hüseyin hər nə dedi Qur'an deyəndi. Hüseyin ne dedi? Gördü Kərbəlay mərdadə Qur'an-ı mühafiq iş gördü. Təbliğ-i şübhə baxma, taat sensiz olmaz. Əhkam-ı din-i Qur'an, isbat sensiz olmaz. Səy-i səfal-ı mərvə, miqat sensiz olmaz. Ne üçün? Zəhra açıb başı, taat seyna var. Peygamber zamanı sonradır. Peyğəmbər bağısına bir qurtum su vermədilər. Ondan sonra İmam Hüseyin Aleyhisselam gördü ki, mən təkəm 57 yaşım var, bin gəlir cəngimə. Bir çıxım mənim meydanımı ki, İmam Hüseyin Aleyhisselam bugünkü gündə zöhrə aşırada tək almışdı başının avarında. Bir çıxım mənim babama. Bunu razı oldular. İmam Hüseyin Aleyhisselam bir yezin əhtəhi adında pəhləman çıxdı. İmam Hüseyin Aleyhisselamın cəhənnəmə vasıl edildi. İkinci bir pəhləman çıxdı, İmam Hüseyin Əsəlam onu cəhənnəmə vasıl elədi. Üçüncü bir pəhləman çıxdı, 7 nəfər çıxdı, İmam Hüseyin bugünkü gündə elə kizahət göstərdi ki, əqaladı ki, cəhənnəmə vasıl elədi onu. Şübr yaxşı da məsəlini səhbalından dedi, aya, sən ne üçün bu cəngi qabıl elədin, ne üçün razı oldun? Bu bir-bir bütün bizim səhkələrdələri bir-birdən deyəcək, qırıcdan keçirəcək. Ömər sən ne dedi? Dedi, mən zənn elədim, oğlu ölənlərin tərəfə. Mən zənn elədim ki, bunun qardaşları gözünün qabağını doğranır, baraları gözünün qabağını oxlanır, şiirin əzman qocaran vaxtı, ne zinhalərinə, özünü yaşlanırdı. Buna tez bir qələbə salay, amma vaxtım gördüm ki, çox çətindir buna qələbə salmaydı. Günlər vidayı, zəhr aşuradır, İmam Hüseyin Aleyhisselam öz balaları ilə vida edilən gündür.
Ta gel bak.